Salam, bu videoda 5-ci Mürəcəət Dərsli kitabından səhifə 152-də olan dəyişənlər bərabərsizliklərə aid misalların izahını verəcəm. Deməli, misal 7-də deyir ki, ədəd oxu üzərində qırmızı xətlə hansı bərabərsizliyin həllər çoxluğu göstərilmişdir? Deməli, ədəd oxu üzərində bərabərsizliyin həllər çoxluğu necə göstərilir? Tutaq ki, bərabərsizliyimiz verilibdir bizə. A kiçikdir, məsələn 6. Onda ədəd oxu üzərində, baxın, 0, 1, 2, 3, 4, 5, 6, 7, 8 bu şəkildə. Deməli, 6-dan böyük deyirsə, biz 6-nı götürmürük. Əgər 6-nı götürmürsə, boş bir dairə çəkilir 6-ya. Və 6-dan böyük, yəni 6-dan sonraki ədədlər götürülür. Yox, əgər 6-dan böyük bərabər desəkdir. Onda 6-nın üzərinə, yəni nöqtə belə qalın şəkildə qoyulur və 6-dan böyük ədədlər götürülür. Yəni 7, 8, 9, yəni bu şəkildə göstərilir. İndi misala baxaq. Misalda deyir ki, deməli, qırmızı xətlə hansı bərabərsizliyin həllər çoxluğu. Baxın, 5-i 5-dən başlayıbdır qırmızı xət. Lakin 5-i boş dairə qoyubdur. Deməli, onda 5 götürülmür və 5-dən böyük ədədlərdir bu bərabərsizliyin həlli. Onda A böyükdür, 5 yazılır. İkincidə isə baxın, 6-dan başlayır qırmızı xət, lakin 6-da dolu bir dairə qoyulubdur. Deməli, 6 da götürülür burada. 6, həm 6-ya bərabər, həm də 6-dan böyük bütün ədədlər. Deməli, onda yazırıq A böyük bərabərdir 6. Deməli, bu bərabərsizliyi A böyük bərabərdir 6-dır. İndi 8-ə baxaq. Deməli, 8-ci məsələdə deyir ki, Elvin piyada saatda ən çox 6 km gedə bilir. Elvin 90 dəqiqəyə nə qədər yol gedə bilər? Hansı bərabərsizlik bu məsələnin cavabını düzgün göstərir? Deməli, Elvin piyada ən çox 6 km. Deməli, 1 saata Elvin 6 km yol gedə bilir. 90 dəqiqəyə nə qədər yol getdiyini soruşur. 90 dəqiqə neçə saatdır? 1 saat, bilirik ki, 1 saat 60 dəqiqəyə bərabərdir. Deməli, onda 1 saat 30 dəqiqə deməkdir 90 dəqiqə. Onda, deməli, 1 saata 6 km gedər. 30 dəqiqə də 1 saatin yarısıdır da. 1 saata 6 km gedirsə, 30 dəqiqəyə də 3 km gedər. Onda cəmi deməli 90 dəqiqə ərzində, yəni saat yarım ərzində 9 km yol gedər. Bu isə variantlardan C variantına uyğun gəlir. İndi baxaq ki, bu bərabərsizliyi deyir, ədəd oxu üzərində modelləşdirin deyir. Ədəd oxu çəkirik. Ədəd oxu təbii ki 0-dan başlayır. 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12. Deməli, 90 dəqiqəyə, deməli, saatda əgər ən çoxu 6 km gedirsə, deməli, onda ən çoxu 90 dəqiqəyə 9 km yol gedər. Onda bərabərsizimiz olur, L kiçik bərabərdir 9. Yəni, ya 9-a bərabərdir, ya da 9-dan kiçikdir. İndi ədəd oxu üzərində də bu. 9-a bərabər olduğuna görə biz 9-u dolu bir dairə ilə işarə edirik və 9-dan kiçik, yəni bu şəkildə. Bunu gəlin qırmızı ilə çəkək, deməli 9 qara dairə ilə şey olur və 9-dan kiçik. Yəni ya 9-a bərabərdir getdiyi yol, ya da 9-dan kiçik qiymətlər alır. İndi 9-cu məsələyə baxaq. Deməli, məsələ deyir ki, Kamil yarışın ikinci mərhələsində vəsiqə qazanmaq üçün birinci mərhələnin 4 oyununda ən azı 40 bal toplamalıdır. O birinci oyunda 11 xal, ikinci oyunda 9 xal. Gəlin, bunları toplayaq görək. 3 oyunda nə qədər toplayıbdır? 9 xal. Üçüncü oyunda isə 12 xal toplayıb. Kamil 4-cü oyunda ən azı neçə xal toplamalıdır? Deməli, cəmi ən azı 40 bal toplamalıdır. 3 oyunda topladıqları məlumdur. Gəlin toplayaq görə 3 oyunda cəmi nə qədər xal toplayıb. Deməli, 32. Deməli, onda Kamil 4-cü oyunda ən azı 8
xal toplamalıdır ki, 32-nin üstə 8 gələndə 40 eləyir axı. Çünki ən azı 40 olmalıdır bunun 4 oyunda topladığı xalların cəmi. Onda deməli, ən azı 8 deyiriksə, onda x böyük bərabərdir 8 şəklində yazılır. Yəni, ən azı ya 8-dir, ya da 8-dən böyükdür. Hansı, məsələn, deməli, B variantı məsələnin cavabını düzgün ifadə edir. İndi 10-cuya baxaq. Deməli, onda birinci sualda deyir ki, A'nın 12A çıxılsın 5A, üstə gəl 13A, böyükdür 100. Bərabərsiyini ödəyən ən kiçik natural qiymətini tapın. Deməli, əvvəlcə bərabərsizliyin sol tərəfində olan ifadəni sadələşdirməliyik. Biz bu dəyişəni olan ifadələri sadələşdirməyin izahını vermişdik. İndi 12-dən 5-i çıxırıq, eləyir. 12A-dan 5A-nı çıxırıq, eləyir 7A. 7A-nın üstə 13A gəlir, eləyir 20A. 20A böyükdür 100. Buradan A böyükdür 100-ü bölürük 20-yə, eləyir 5. Deməli, bərabərsizliyi alırıq ki, A böyükdür 5-dən. Bu bərabərsizliyi ödəyən ən kiçik natural ədədi soruşur. A 5-dən böyükdürsə, bu bərabərsizliyi ödəyən ən kiçik natural ədəd, yəni 5-dən böyük olan ən kiçik natural ədəd 6-ya bərabərdir. İndi ikinciyə baxaq. İkincidə başqa bir bərabərsizlik verir. Deməli, 45 üstə gəl 2A çıxılsın A. Kiçikdir 100. Bərabərsizliyini ödəyən ən böyük natural qiymətini tapın A-nın. Deməli, burada 2A-dan A-nı çıxırıq, qalır A. Baxın, siz bunu bərabərsizlik kimi görüb çətin bir şey fikirləşməyin. Kiçikdir, yəni bu bərabərsizlik bərabər kimi görün. Yəni fikrinizdə elə tutun ki, bərabərdir və tənliyi həll edin. Amma burada bərabər yazmayın da, bərabərsizlik işarəsi nədirsə onu yazın. Burada kiçik olduğuna görə, baxın, yazıram kiçikdir. 100-ü çıxılsın 45. Yəni, adi tənlik kimi həll edirəm. Tənliyi necə həll edirdik? A kiçikdir. 100-dən 45-i çıxandı, qalır 55. Deməli, A kiçikdir 55. Bərabərsizliyin həlli bu şəkildə oldu. Və bu bərabərsizliyin ən böyük natural ədədi istəyir. 55-dən kiçik olan ən böyük natural ədədi isə 54-də bərabərdir. İndi üçüncüyə baxaq. Deməli, üçüncüdə deyir ki, A böyükdür 200 bölünsün 10. Bərabərsizliyinə ödəyən A-nın ən kiçik natural qiymətini tapın. Deməli, A böyükdür. 200-ü 10-a bölürük, eləyir 20. Deməli, A 20-dən böyük qiymətlər alır. Və bunu, bu bərabərsizliyi ödəyən ən kiçik natural qiymət 21-ə bərabərdir. Bu videomuzda bu qədər. Sağ olun.